Salam dostlar. Sosial medianın Erməni segmentindən topladığımız məlumatları paylaşmaqda davam edirik. Bu gün yenə maraqlı hesab etdiyim bəzi postları sizinlə paylaşacağam. Vaxt itirmədən keçəyik postumuza. İlk postumuz 44-cü il müharibədə çəkilən şəkildi. Şəkildə müharibə vaxtında döyüşən erməni ata və oğul təsviri olunub. Bunu radikal millətçi çıxışlar edən bir sosial media istifadəçisi paylaşıb. Şəkildən çox onun yazıları maraqlıdır. Onun adını çəkməyəcəm. Bu videoların davamlı olması üçün mənbərlərimi gizli saxlamalıyam istifadəçi. Postunda yazır ki, intiqam sülhün yeganə garantıdır. Göründüyü kimi, sülh danışıqlarının gündəmə gəldiyi bu günlərdə radikal millətçi ermənilər də fəallaşıblar və hər vasitə ilə bu prosesə mane olmağa çalışırlar. Ümid edirəm, onlar da sülhün yeganə çıxış yolu olduğunu başa düşəcəklər. Sosial şəbəkədə paylaşılan postların birində Vənkli kəndinin məktəblilərinin Xankəndində keçirilən artsivik hərbi oyunlarında qalıb gəldiyi bildirilir. Burada diqqət çəkən bəzi məqamlar var. Əvvəla Qaraqabğda separatçıların silahlı dəstələr yaratmaq, uşaqları ə şəhər yaşlılardan hərbi sahədə bacarıqlarını artırması üçün ə, hansısa bir layihələr həyata keçirmək istiqamətində ə, fəaliyyətlərinin davam etdiyinin şahid oluruq. Bu çox təhlükəlidir və təəssüf ki, sülhməramlı missiya bu məsələlərlə məşğul olmaq istəmir və əslində ə, elə bunun özü sülhməramlı missiyanın əsas məqsədinə də göstərir. Digər maraqlı məqam isə bu şəkillə bağlıdır bu şəkildə Qan şəhərindəki stadion təsvir olunub və stadionun yaxınlığında tikinti işlərinin getdiyini görürük. Ümumiyyətlə 43 günlük müharibədən sonra separatçılar Ermənistan və diasporanın yardımları hesabına infrastrukturun bərpasına çalışdılar, amma bu istiqamətdə temp o qədər də sürətli deyil. Bu da müharibədən sonra əhalinin bir qisminin Qarabağı tərk etməsi və Ermənistana köçməsi ilə bağlıdır. Daha bir maraqlı məlumat bu yaxınlarda, daha dəqiq desək, mayın 8-də Qarabağda keçirilməsi planlaşdırılan sistem sərgisi ilə bağlıdır. Dırnaq arası artsaq qürurumuzdur və onu həmişə yuxarıda saxlamaq bizim borcumuzdur çağırışı ilə paylaşılan postda sərgi haqqında məlumat verilir. Bildirilir ki, sərginin keçirilməsində məqsəd sistem sahəsindəki mütəxəssisləri, elm adamlarını və s. bir yerdə toplamaqdır. Sərgi təşkilatçıları Sistem in ağdərə məktəblərində tətbiqinə çalışdıqlarını bildiriblər. Qeyd edim ki, sistem layihəsi məktəblilə uşaqlara texnologiya mühəndislik sahəsində bilik və bacarıqları öyrətməyi hədəfləyir. İravanda müxalifətin aksiyaları davam edir. Şərəfin var fraksiyasının lideri Artur Vanitsyanın çağırışından sonra başlanan aksiyalar da bu günə qədər bir çox maraqlı simanı görmüşük. Məsələn, keçmiş xarici işlər naziri Arayev Azyan da aksiyalarda Vanitsyana dəstəyini nümayiş etdirib. Bu günlərdə Ə, sosial mediada yayılan videoda maraqlıdır. Videoda Vanitsanın köməkçisi Aram Qriqaryanın insanları aksiyalarda iştirak etməyə təşviq etmək üçün ə, onlara pul ödədiyini görə bilərik. Bir neçə gün əvvəl Vanitsan "sayımız azdan çox artacağıq" deyəndə yəqin ki, elə bunu nəzərdə tuturmuş. Bu videonu High Club adlı Telegram kanalımızda da paylaşmışdıq. Ermənistan və ermənilərlə bağlı mövzular sizə maraqlıdırsa, High Club izləyin. Telegram kanalımızın linkini videonun aşağısında təqdim etmişik. Erməni qruplarının birində Xocalının Daşbulaq kəndi ilə bağlı bir maraqlı bir məlumatla rastlaşdım və istədim bu məlumatı da sizinlə paylaşım. Ermənilər bu kəndi Asxaxen adlandırırlar. Bu kənddə qeyri-adi əsasən ulluz formalı daşlar tapılır. Bu video nəsələn Xocaldan olanlar izləyirsə, yəqin ki, bu barədə məlumatlar məlumatlıdılar və onlardan xahiş edirəm bu barədə əlavə məlumatlar varsa ə videonun şərh hissəsində yazsınlar və həmə məlumatları bizlə bölüşsünlər. Bir versiyaya görə daşlar yağış sularının təsiri ilə bu formanı alır, digər versiyada isə daşların qədim dəniz canlıları olduğu bildirilir. Növbəti məlumatlar Artsaq Support Body adlı təşkilatın fəaliyyəti ilə bağlıdır. Bu təşkilat Qarabağda müxtəlif layihələr icra etməkdədir. Artsaq Support Body adlı təşkilat müxtəlif layihələrin həyata keçirilməsi məqsədi ilə iyanələr topluyor belə layihələrdən biri Xan kəndində həyata keçirilir. Təşkilat Xan kəndindəuşaq bağçalarından birinə sponsorluq edir, onun xərclərini qarşılayır. Həmin uşaq bağçasına Paskha bayramı münasibəti ilə bayram tədbiri təşkil olunub və həmin tədbirlə bağlı məlumat paylaşılıb. Bu postda şəkillərdə boyanmış yumurtalar və səməni diqqətinizə çəkə bilər. Bu bir qədər Novruzu xatırladır. Qeyd etmək istəyirəm ki, Ermənlilər Paskha bayramında səmənəc üçürdülər və yumurta boyuyurlar. Artsaq Support Body təşkilatı topladığı ianələrlə Qarabağdakı separatçı silahlı dəstələri də mütəmadi lazımi avadanlıqlarla və cihazlarla təmin edir. Bu yaxınlarda paylaşılan məlumatda separatçı silahlı dəstələrə ilkin tibbi yardım çantaları, binokullar və radio cihazlar göndərildiyi qeyd olunub. Əvvəlki videolarda da bildirdiyimiz kimi Qarağaq'dakı separatçı silahlı dəstələrə müxtəlif səviyyələrdə dəstəklər edilir. Əsasən radikal millətçilərin iyanə toplama kampaniyaları ilə toplanan vəsaitlərlə silahlı dəstələrə yardımların edildiyinin şahid oluruq. Bununla yanaşı Qarağaq'da yaşayan ermənlərin də tez-tez silahlı dəstələrə ərzaq yardım etdiyini görürük. Qarağaq'dakı separatçılar Qundarmərmənə soyqırımı ilə bağlı tədbirlər təşkil ediblər. Bununla bağlı bannerlər, şamlar hazırlayıblar. Panellərin birində ingiliscədə Türkiyə ödəməlidir, Türkiyə ödəyəcək yazılıb. Ə, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normalaşdırılması məsələsinin gündəmdə olduğu ə, bu günlərdə bu məsələlərə həssas yanaşmaq lazımdır əslində. Türkiyəyə qarşı səslənən bu fikirlər prosesin inkişafına mane ola bilər. Son günlər Miyatsum ideyasını daşıyıcıları da xeyli fəallaşıblar. Onlar Qarabağın Ermənistanla birləşdirilməsinin ə, vacib olduğunu bildirdilər. Ötən həftə bu məqsədlə paylaşılan postlardakı fayət kədər idi və bu postonlardan biridir. Digər bir məlumat Ermənistan ordusunda xidmət edən yezidilə bağlıdır. Bildiyimiz kimi Ermənistan monolitik ölkədir və bu ölkədə digər xalqların nümayəndələrinin ümumi əhali sayında tərkibi təxminən 2%dir və bunların içərisində də yezidlər üstünlük təşkil edirlər. Videoya yazılan şərhlərdə ermənlər və yezidlərin qardaşolluğu bildirilir. Xankəndində məktəblər üçün konsert proqramı təşkil olunub. Məlumatda tədbirin 1 nömrəli məktəbdə dırnaqarası Arsaq Dövlət Xalq Çalğaları Orkestrinin konsertinin keçirildiyi bildirilib və konsertlərin digər məktəblərdə də təşkil olunacağı qeyd olunub. Dostlar, videonun sonuna qədər izləmisinizsə, deməli mövzu sizə maraqlı olub. 5 ildən çoxdur Azərbaycan Qarabağ məsələsi iləcə də Azərbaycanı maraqlandıran digər mövzularda məlumatlar paylaşırıq. Bu müddətdə dəstəyinizi həmsə hiss etmişik. Ancaq layihənin davamlı olması və yeni layihələrin həyata keçməsi üçün maddi dəstəyiniz vacibdir. Bunun üçün Patreon hesabı yaratmışıq. Artıq bəzi dostlarımız Patreonda bizə dəstək olmaqdadılar. Siz də Patreon hesabımıza qoşularaq layihəmizə maddi dəstək olub yeni ideyaların reallaşmasına töhfə verə bilərsiniz. Patreon-da bizi izləyən dostlarımız üçün eksklüziv materiallar da təqdim edirik. Dəstəyiniz layihəmizin davamlı olması üçün vacibdir. Videonun aşağısında təqdim etdiyimiz linkə daxil olun və layihəmizə həqiqi dəstəyinizi göstərin. Kanalı abunə olmağı unutmayın. Növbəti videoda görüşəcəyik. Hələlik.